Das ist der Tierchaman zeigt mir dessen Part, was das ist. Bu da bir üst kafa bu göstərim. Party House, Tonchan, Ak Günü və digər partlar üçün də basmaqlar, Helium şarlar. Bu da WhatsApp nömrəsi var. Nəsə məlumat lazım olsa, bu WhatsApp nömrəsini alın qısa bilə bilərsiniz. Çarvan çarət mədəsi, təzə patron mağazası 12. 12 növrəli mağaza. Bu da yəni, Ton, Nişan, Ak Günü partlar üçün nə dəvi istəsə, burada var. Burada var. Müxtəlif qiymətlərdir, yəni. Nəyəsə şəklin qiymətini öyrənmək istəsəz, yəni təkcə şəklini çəkib atmağınız bəsəlidir. Bu nömrənin WhatsApp-ı. 055-dən 268 268-08-26 Gözəl lentlər var burada, müxtəlif rənglərdə. Müxtəlif rənglərdə lentlər var. Rəviz nə istəsə var da, bir sürü. Heç bir məhsulun üstündə qiymət yoxdur, yəni əldə etmək istəsə WhatsApp nömrəsinə baxsan burada. Var şanlardır, müxtəlif rənglərdə içərisində də gəsəcəm. Bu da at günüdür. Gündən ötürü rəqəmlərdir, yaş qədəmi çəkir. Müxtəlif aksesuarlar, bir də var, şimdə bazı. Dərlər var, şamlar var. Hər gün bir məqsədi var, amma ondan bilmədiyimdən qalın. Bunlar şamdır, ətirli şamlar olmalıdır. Bunlar axşamdır, bunlar bacıqamdır, güzəl bunlar şamlardır. Heç bir məsul üstü demək yoxdur, məsul üçün məsullar 3 məsul üstü. Məsul üstü. Müxtəlif lehtər, müxtəlif məqlətlər, zövqlər, lehtər. Daha da hədiyə qoymaqdan ötürü qablar. Yuxarıda görsəsiniz, ən üstündə. 22-siz göndərdiniz xanımı? Bunlar əlfan, əlisin adı. Burada da hədiyə qoymaqdan istəyir. Bu radiyodur. Burada hədiyə qoymaqdan istəyir, qablar var. Onların da qiymətindən mənimdir. Burada zərri qoymaqda bir şey var. Burada hədiyə alamaqdan istəyir. Ayrı yılda mənim itirəm burada qalmıyor. Gəlmişdim bayaq qutumuzu açmaya. Ayrı fayda o qutuların ən böyük ölçüsü olardı. Bu xalça qoyacaq var ki. Nədən başlayaq, nəyin qiymətləndir? Bunlar fosfor ulduzlardır, qaranlıq, ışıq saçır, qaşlardır, böcəklərdir, dekorlarda istifadə olunan güllərdir, çiçəklərdir. Fosfor kəpənəklər qaranlıqda ışıq verir, üstünə ışıq vurmaq lazımdır ki, oyansın, daha yaxşı effekt versin. Sonra albomlardır, hər qiymət albomlarımız var. Uşaq üçün, böyük üçün, toy albomları, təzə doğulan uşaq üçün, 6 ayına, 12 ayına kimi. Qiymətlər də münasibdir, 4 manata, 5 manata, 6 manata, 12 manata, hər qiymətə münasib qiymətidir. Bunlar da 12 ayına kimi ramkadır.
O kayna. Düz üçün oğlan üçün. Bunlar da sadece geç gram kalardı. Kuş. Bu da 6 tane çerçevedir. 200'lüdür. 12 tane şekil gedi. Hediyeli çok güzel rankalardandır. Bu kaşlardan yok. Hırda hırda kaşlardan yok. Bunlar da toy şekiller koymak için de. Çok geçen rankalar hediye için. Onlar da hem saatli, hem budinikliydi, hem suvenirdi. Oğlan uşağına hediye için. Münasib kıymete. 10 manata, 12 manata. Bunlar da uşaqlar için ramkalar, detik ramkalar. Şurada bitirdim. Burada tumurcuklarımız var, güllerimiz var. Dekor için istifadə olunan çiçeklerimiz var. Her növ ramaşkalar var, xırda güller var, tumurcuklar var. Dekor için olan tumurcuklardan da var. Bunlar en çok ağac çiçekleri, tumurcukları gedir böyle. Qiyməti dəstəsi 1.50-yə var, 1 manata var. Böyle müxtəlif qiymətlər də var, hər ölçüdə var güllər, çiçekler. Bunlar da ramaşka, rəngbərəng ramaşkalardır, pompon güllərdir. Güllərin növü çoxdur, hər çeşiddə. Ətirli güllər də var, sabun ətirli güllər. Bunlar hər rəngdə, hər çeşiddə var. Bunlar da. Bu dekor güldür. Dekor formasında bir formasında yazılı. Hep bir böyle aç günü ya. Neçədir? 10 manatdır. Ha, 24 saat 10 manatdır bu. Bir yazılan. Tablodur. Gözəl formada zərlidir. Bu 5 manatdır. Ha, bu 5 manatdır. Bəli, bu 5 manatdır. Şıxlılar 10 manatdır. Burada nə yazılır? Y hərfi, bir də R hərfi yazılır. Ha, bütün hərflər var da o aç gün olan adamın hərfi. Bu neçədir? Plakat 10 manat? 5 manat. Bunlar 10 manat. Sadələr 5 manat. Burada saat da var. Geç altında da saat görünür. Bunlar da el işler. Geç altında da el işler. Bunlar da şekil koymaktan ötürü güzel ramkalardır. Müxtəlif formada ramkalardır. Qiymətlərindən məlumatlısam ama müxtəlif qiymətlər var. Birinin üstündə 5 manat yazdı. Birinin üstündə 5 manat. O bu nərfi yoxdur. Yukarıda saatli dekorlardır. Burada resim koymaktan ötürü kaput tablolar güzel oldu. Burada da bir şeyler var. Burada da şarlar dönükler. Burada da şarlar. Renk ve renk şarlar. Kıymetlerine mi anlatılıyor? Ak günlerde istifade olunur en çok. Geri işlerde. Burada da lehter. Renk ve renk lehter. Kızım. Bunu yazdım. Bunu yazdım. Bu hoş bir yaptım. Bu da hərflərdir. Fərqi yoxdur, oğlan qız adları, fərqi yoxdur. Ancaq hərflərdir burada görsəz. 10 qəpidir, bunun bircə dənəsi 10 qəpidir, soruşdum. Hər birində hərf yazdım, yəni diqqətlə baxsaq. Bunlar neçəyə gəl çıxır qolbaq formasında? 2 manat. Siz yığanda 2 manat olur, amma belə sadə götürəndə 10 qəpidir. Müşkanlar var. Bazı kılıklar var. Her gün
qara yaşıl tutandım da hər şey. Bunlar da işıqlı şamlarında. Burada biraz. Yani çəkmələr. Burada şamlar var. İşıqlı, işıqlanmalı. Yani işıqlı da. Şimdi səs işıqlı, işıqlandı. Yanır, sönür. İstənilən hərflər budur. İstənilən hərf müxtəlif rənglərdir. Kim gözünə çəkdirir. Bu videonun da sonuna gəldik. Sonda yəni vizit kartı yenə göstərəm. Bu nömrənin WhatsApp-ın əlaqə saxlaya bilərsiniz. İstənilən məhsul kimi nömrələr.